STV Xəbər komandası sizə ən son məlumatları çatdırmaqda davam edir. Növbəti xəbər buraxılışını mən Lalə Məmmədovanın təqdimatında izləyirsiniz. Hər vaxtınız xeyir. Efirimizi Müdafiə Nazirliyinin ən son məlumatı ilə başlayırıq. Bu gecə saat 3-dən 9-adək Ermənistan Silahlı Qüvvələrinə məxsus 2 pilotsuz uçuş aparatı Azərbaycan hava hücumundan müdafiə bölmələri tərəfindən aşkar olunaraq məhv edilib. Digər 2 PUA isə xüsusi texniki vasitələrlə yerə indirilib. Dağlıq Qarabağ ərazisindəki Ağdərə, Xocavənd və Qırmızı Bazar yaşayış məntəqələrinin güya Azərbaycan ordusu tərəfindən atəşə tutulması barədə Ermənistanın yaydığı xəbərin heç bir əsası yoxdur və yalandır. Müdafiə Nazirliyinin məlumatı görə, tam əksinə, oktyabrın 23-ü gecə ərzində və bugün səhər saatlarında Ermənistan Silahlı Qüvvələri tərəfindən Tərtər, Ağdam və Ağcabədi rayonlarının ərazisi intensiv atəşə tutulub. Humanitar atəşkəs rejiminə əməl edən qoşunlarımız bütün cəbhə boyu əməliyyat üstünlüyünü saxlayır. Nazirliyin digər məlumatında bildirilir ki, oktyabrın 22-si gün ərzində və 23-ünə keçən gecə cəbhənin Ağdərə, Füzuli, Hadrut, Cəbrayıl və Qubadlı istiqamətlərində döyüş əməliyyatları müxtəlif intensivliklə davam edib. Düşmən müdafiə mövqelərimizi atıcı silahlar, minatanlar və toplardan atəşə tutub, Azərbaycan ordusunun keçirdiyi əməliyyatlar nəticəsində cəbhənin Füzuli, Cəbrayıl və Qubadlı istiqamətlərində Ermənistan silahlı qüvvələrinə ciddi zərbələr vurulub, düşmənin bir neçə dayaq məntəqəsi dağıdılıb, vacib ərazi və yüksəkliklər azad edilib. Bütün cəbhə boyu düşmənin əsas ehtiyatlarına, hərbi infrastrukturuna bərpa olunmayan zərər vurulub. Düşmən bölmələrində döyüş texnikası, silah və sursat, ərzaq çatışmazlığı mövcuddur. Düşmən qoşunlarının idarə edilməsi praktiki olaraq itirilib. Döyüş mövqelərini qorumaq üçün nizami ordu bölmələri çatışmazlığından onların əvəzinə məcburi şəkildə toplanan mülki insanlar gətirilir. Məlum olub ki, Ermənistanın Tavuş və Sisyan rayonundan Dağlıq Qarabağa gətirilmiş şəxsi heyət döyüşlərə girməkdən imtina edir. Fərarilik edərək mövqeləri tərk edirlər. Hazırda bütün cəbhə boyu döyüşlər davam edir. Ermənistan hökuməti öz davranışı haqqında ciddi düşünməlidir və əgər atəşkəsin səmərəli olmasını istəyirsə, atəşkəsi pozmamalı. Artıq işğaldan azad edilmiş əraziləri geri götürməyə cəhd etməməli və işğal olunmuş ərazilərin boşaldılması üçün üzərinə ciddi öhdəlik götürməlidir. Yaponiyanın Nikkei qəzetinə müsahibəsində Prezident İlham Əliyev onu da bildirdi ki, Azərbaycan öz ərazisində ikinci erməni dövlətinin yaradılmasına imkan verməyəcək. Rusiyada 2 milyondan çox, Amerika Birləşmiş Ştatlarında 1 milyon yarım, Fransada 700 min, İranda 200 mindən çox, Argentinada 100 min. Bu rəqəmlər adı çəkilən ölkələrdə yaşayan erməni icmasının təxmini sayıdı. Prezident İlham Əliyevin bildirdiyi kimi işğal edilmiş əraziləri də nəzərə alsaq, keçmiş Dağlıq Qarabağ Muxtar Vilayəti ərazisində maksimum 65 min erməni yaşayır. Hazırda onların böyük bir hissəsi ağır iqtisadi böhran səbəbindən müxtəlif ölkələrə köç edib, Nikol Paşinyan isə əhalinin say artımı problemini Livan və Suriyadan gətirilən ermənilər hesabına həll etməyə çalışır. Bu baxımdan sentyabrın 27-sindən start götürən hərbi əməliyyatlarda ağır məğlubiyyətə uğrayan Ermənistan hakimiyyətinin xalqların öz müqəddəratını təyin etmə prinsipindən yapışması, Qarabağ ərazisində yaşayan ermənilərin təhlükəsizliyinin təmin edilməsi naminə bölgəyə Rusiya sülh məramlılarının yer edilməsi ideyası boş cəfəngiyyatdan başqa bir şey deyil. There are different types of self-determination, there are different types of communities, and they could be cultural autonomy, for instance. And we see these examples in developed countries of Europe, where there are certain rights of people in their municipalities, in their communities. So, as in any part of Azerbaijan, of course, Armenians who live in Azerbaijan can have this form of communication, but never we will allow creation of the second Armenian state on the territory of Azerbaijan. This is out of question. In other words, there will be no referendum, never. Təbii, referendum olmayacaq və Paşinyanın dünya güclərinin köməyi hesabına separatçı rejimin tanınması arzusu ürəyində qalacaq. Çünki Ermənistanın güvən yeri sayılan ATƏT-in Minsk qrupunun həmsədr ölkələri belə Qarabağ probleminin İrəvanın qurduğu ssenari çərçivəsində həllinə heç bir dəstək vermir.
Vaxtı ilə rəsmi Bakının Dağlıq Qarabağa ən yüksək muxtariyyət statusunun verilməsi təkliflərini qulaq ardına vuran erməni tərəfinin bugün separatçı rejimin nəzarəti altında olan ərazilərdə ermənilərin yaşamasını təmin etmək üçün dünya birliyinə yalvarışları məntiqsiz görünür. Bu məntiqə əsaslansaq o zaman daha öncə adını çəkdiyimiz ermənilərin kompakt yaşadığı dövlətlərin hər birinin öz ərazisində haylara öz müqəddəratını təyin etmə hüququnu tanıması lazım gələcək. Əlbəttə, bu nonsensdir. Kimsə buna razı olmayacaq. Amma Prezident İlham Əliyev bölgə ermənilərinin mədəni muxtariyyət çərçivəsində Qarabağ ərazisində yaşaya biləcəyinə tam təminat verdiyini bildirir. We did not attack with ballistic missiles neither territory of Nagorno-Karabakh nor territory of Armenia. And I said that we will take revenge, but we will take revenge on the battlefield. So Armenians in Nagorno-Karabakh can be absolutely sure that their security will be provided. And as Azerbaijani citizens, after the criminal junta in Nagorno-Karabakh is thrown away, they will live better. They will live in dignity, they will live in peace, and we will provide all the social and economic advantages for them, as we do for any other people in our country. Azərbaycan status-kvonu dəyişməyə, təmas xəttini ləğv etməyə nail olsa da, prinsipcə işğal olunmuş bütün ərazilərin azad edilməsi, Dağlıq Qarabağ və digər ərazilərdən qovulmuş azərbaycanlıların öz yerlərinə qayıtması, bölgədə təhlükəsizliyin təmini məqsədi ilə sülhməramlı qüvvələrin yerləşdirilməsi və status məsələsinin müzakirəsini mümkün hesab edir. Lakin Ermənistan artıq məğlub tərəfdir və hazırda humanitar atəşkəs rejiminin tələblərinə riayət etmədiyindən Azərbaycanın şərtləri ilə barışmaq məcburiyyətində qalacaq. And we showed them on the battlefield who is who. All the mythology about the brave army was a kind of a fake. The army is running. We defeat them, we beat them, and we will continue to do it until they get out of our land. Əslində bu vəziyyət Paşinyan iqtidarının pozucu fəaliyyəti nəticəsində yaranıb. Ermənistanın beynəlxalq aləmdə təklənməsi fonunda rəqibin bütün şərtlərə razı olacağı düşünülsə də, Rusiyaya yalvarışların boşa çıxdığını görən düşmən ölkənin indi də qərb dövlətləri arasında müttəfiq axtarışına başlaması bu problemin diplomatik yolla həlli variantını sürətlə gündəmdən çıxarır. Yaşasın Azərbaycan! Yaşasın Ali Baş Komanda! Qarabağ! Malik Həsənov, Arzu Xəlilova, Xəbər. Polşanın Katovice şəhərində Azərbaycanlı gənclərin təşəbbüsü ilə teatr binasının qarşısında erməni təcavüzünü və gəncə terrorunu pisləyən icazəli aksiya keçirilib. Aksiyada soydaşlarımızla yanaşı milliyyətçi polyak olan şəhər sakinləri də iştirak edib və erməni terroruna yox deyiblər. Aksiya yekunlaşan anda ermənilər soydaşlarımıza qarşı təxribat törədib. Yaranmış qarşı durma zamanı ermənilər pnevmatik silahlardan atəş açıblar. Təxribatla bağlı polisə müraciət olunub, araşdırma aparılır. Verilən məlumata görə azərbaycanlılara qarşı təxribat törədən 3 erməni saxlanılıb. Fransanın TF1 televiziyası Azərbaycanla bağlı süjet hazırlayıb. Reportyorlar həm ordumuzun artilleriya hazırlığını, həm də Tərtər və Gəncədəki erməni terrorunu kameranın yaddaşına köçürüblər. Xəbər erməni icmasının hiddətinə səbəb olub. Süjetdə qeyd olunur ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi 30 ildir davam edir. Azərbaycan və Arménie pour un petit territoire de 4000 mètres carrés qu'ils se disputent depuis 30 ans, le Haut Karabakh. Jurnalist Azərbaycanın ən saylı hərbi hissəsində artilleriya hazırlığını müşahidə edib. Ces soldats sont en train de cibler une position arménienne. Les forces de l'Azerbaïdjan avancent et Azerbaycan ordusu irəliləyərək yeni mövqelər tutur. Çəkiliş qrupu ermənilərdən azad edilmiş yüksəklikdə xidmət aparan əsgər və zabitlərdən müsahibə alıb. On est beaucoup plus puissant que militairement et moralement. Qeyd olunub ki, ordunun zəfərləri əhalini də ruhlandırır. Küçələrdə Türk bayrağı Azərbaycan bayrağı ilə yanaşıdır. Les drapeaux de l'Azerbaïdjan se mêlent aux drapeaux turcs. Tərtərə baş çəkən jurnalist qrupu buranın Ermənistan tərəfindən raket atəşinə tutulduğunu bildirib. Qeyd olunur ki, hücum zamanı təsərrüfatlara da ciddi ziyan dəyib. İnsanlar çox vaxt sığınacaqda gecələməli olurlar. Fəlakətin daha böyüyü isə Azərbaycanın ikinci şəhəri Gəncədə yaşanıb. Ermənilərin raket hücumları uşaqlar da daxil olmaqla
15 nəfərin ölümünə, çox sayda mülki şəxsin yaralanmasına səbəb olub. Reportaj Fransanın erməni icmasında ciddi narazılıq doğurub. Sosial şəbəkələrdə TF1 televiziyası tənqid və təhqirlərə məruz qalıb. Vüqar Ələsgərov, Elnur Orucov, Xəbərlər. Dövlət başçısına gələn məktubların ardı arası kəsilmir. Hər kəs qələbə sevincini Ali Başkomandanı ilə bölüşür. Qarış-qarış çatırıq sənə. Bizimlə birlikdə sən də bayram edirsən. Qələbə yaraşır sənə. Zəfəri bizə daddıran isə odur. Azərbaycan əsgəri. Yükü çox böyüdür. Tarix dəyişdirir. Deyirlər, ana kimi yar olmaz, vətən kimi diyar. Biz bu diyara aidik. Bu diyarın övladlarıyıq. Bunu tarix, qədim mənbələr, faktlar, hətta dünya özü belə qətnamələri ilə sübut edir. Bir düşmən reallığı qəbul etmək istəmir. Elə ona görə də milli ordu hərb meydanında bu reallığı düşmənə sübut etməkdə davam edir. Bütün ailə üzvlərim adından sizə dərin minnətdarlığımızı bildirirəm. Doğma Füzulimizin qarış-qarış azad olunduğunu düşündükcə qəlbimiz dağa dönür. Füzuli sakini Rəhman Süleymanovdu yazan məktubu. Vətən bizim evimiz, dayağımızdır. Əlbəttə, hər qarışına sahib çıxacağıq və çıxırıq. Bugün hamı ilhamla irəliləyir. Bugünkü savaşla, bugünkü şəhidlərimizlə siz gələcək nəslimizə müharibəsiz, xoş, firavan bir dünya bəxş edirsiniz. Sizin sayənizdə bugünkü körpələr sabah mavi səma altında, sülh şəraitində xoşbəxt yaşayacaqlar. Hələ bütün bunları tam dərk etməyən körpələrimiz adından sizə təşəkkür edirik. Təranə Ağayeva Füzulidən yazır. Gücümüzün mənbəyi Ali Başkomandandır. Bugün hərb meydanında gedən döyüşlər sabahki nəslə müharibəsiz gələcək bəxş etmək üçündür. Cənab Prezident, övladımın şəhid olmasına baxmayaraq, bugün də ailə üzvlərimiz torpaqlarımızın azadlığı uğrunda cəbhəyə getməyə və şəhid olmağa hazırdır. Bir ana kimi mənim xeyir dualarım onlarladır. Hörmətli Prezidentimiz, Allah əskərlərimizi qorusun, sizin kölgənizi başımızın üzərindən əskik etməsin. Amin. Ağdam sakini Adilə Məmmədovaya aiddir cümlələr. Qəlbimiz və canımız olan cənab prezident, vətən torpaqları uğrunda gedən döyüşlərdə iştirak etmək mənim arzumdur. Torpaqlarımızın azadlığı uğrunda savaşa yollanmağa hər an hazıram. Əmr edin cənab Ali Başkomandan, Naxçıvan sakini Sultan Musayevdə Ali Başkomandana məktub yazan, canımızla bağlıyıq torpağa biz. Torpaq alnımızın təri, əlimizin əməyi, əskərimizin silahı, uşağımızın beşiyi, şəhidimizin qanıdır. Nəhayət torpaq vətənimizdir. Leyla Abbasova, Xəbərlər. Şanlı Azərbaycan ordusunun ərazilərimizi işğaldan azad etmək üçün başlattığı hərbi əməliyyat düşmən ölkənin onsuz da yaxşı olmayan iqtisadi vəziyyətini daha da ağırlaşdırıb. Bu faktı artıq erməni ekspertlər də etiraf edirlər. Ziyan görməyən iqtisadi infrastruktur qalmayıb. Müharibə bir qədər də uzansa, ixtisaslı kadr, gənc mütəxəssis və elmi işçi tapılmayacaq. Bu sözləri Belçikanın Leviv B saytına müsahibəsində erməni iqtisadçı Tatul Manasiryan bildirib. Məqalədə qeyd olunur ki, Ermənistanda bu il pandemiyaya görə 10% resessiya gözlənilir. Döyüşlərin başlamasına görə geriləmənin daha böyük olacağı şübhə doğurmur. Ermənistanın iqtisadiyyatının əsasını qondarma dağlı Qarabağ Respublikasında təbii sərvətlərin istismarı təşkil edir. Burada istehsal olunan elektrik enerjisi həm mədənləri, həm də Ermənistanın sərhəd ərazilərini təmin edirdi. Döyüşlər başladıqdan sonra mədənlərdə iş dayanıb. Azərbaycan ordusunun irəliləməsi nəticəsində Ermənistan bu ərazidəki infrastrukturu və 30 ildə qoyduğu sərmayəni itirir. Məqaləyə şərh verməzdən əvvəl Tatul Manasiryanı tanıyaq. Yerevan Dövlət Universitetinin professoru Manasiryan xaricdə də qəbul edilən əsərlərinə istinad olunan elm adamıdır. Obyektiv açıqlamalarına görə dəfələrlə təzyiqlərə məruz qalıb. Mədən sənayesi Ermənistanda əsas işçi qüvvəsinin cəmləşdiyi sahədir. Büdcənin əsas hissəsi burdan formalaşır. Lakin Azərbaycan ordusunun uğurları, xüsusən də Madagiz su anbarını nəzarətə götürməsi bu sahəni agoniya vəziyyətinə gətirib. Mədən sənayesinin iflası, daha doğrusu Azərbaycanın sərvətlərini talan epoxasının başa çatması elə Ermənistan iqtisadiyyatının da çökməsi deməkdir. Mədənlərin istismarı böyük həcmdə yanacaq və elektrik tələb edir. İşğalçı ölkədə isə hər iki məhsulun ciddi qıtlığı hökm sürür. Ötən həftədən Qarabağa göndərmək üçün əhalidə olan mini generatorlar da yığılır. Böyük fransız diplomatı Talleyrand Napolyonun ordusunun Rusiya qarşısında geri çəkilməsini sonun başlanğıcı adlandırmışdı. Paşinyanın 6 bəndlik strategiyasının da sonun başlanğıcı olması şübhə doğurmur. Həm ordu, həm də iqtisadiyyat üçün. Vüqar Ələsgərov, Leyla Abbasova, Xəbərlər.
Daxilişlər Nazirliyi vətəndaşlara müraciət edib, məlumatda deyilir, Ermənistan terror siyasəti yürüdən dövlət olaraq ayrı-ayrı vaxtlarda ölkəmizin ərazisində 30-dan çox terror aktı təşkil edib. Odur ki, gördüyünüz, rastlaşdığınız şübhəli əşyalara toxunmayın. Bu barədə dərhal 102 xidmətini və yaxınlıqda xidmət aparan polis əməkdaşlarını məlumatlandırın. Düşmənin məkirli olduğunu unutmayaq. Vahid məqsəd uğrunda günbəgün sıxlaşan cərgələrimizlə qələbə gününü daha da yaxınlaşdıraq. Qarabağ Azərbaycandır deyə müraciətdə bildirilir. Ön cəbhədə əldə edilən uğurlar bizi qələbəyə ruhlandırdığı bir vaxtda arxa cəbhədə koronavirus adlı gözə görünməz düşmənlə qarşı-qarşıya ayıq-sayıq olmalıyıq. Son günlər ölkədə COVID-19-a yoluxma ən yüksək həddə çatıb. Bu, hər birimizdən daha məsuliyyətli olmağı tələb edir. Hazırda əməkdaşımız Sabir Bilalov bizimlə birbaşa bağlantıdadır. Salam Sabir, hazırda hansı ərazidəsiz? Müşahidələrinizi bizimlə bölüşün. Salam Lalə, hər vaxtınız xeyir. Bəli, elə son günlərdə koronavirus infeksiyasına yoluxma hallarında artımın müşahidə olunması bizə bir daha gigiyenik qaydalara riayət edilmənin və tibbi maskadan istifadənin məcburiliyini göstərdi. Elə bu səbəbdən ictimai yaşayış obyektlərində, ictimai nəqliyyatda və digər bu kimi yerlərdə insanların sıx toplaşdığı yerlərdə polis reydləri daha da gücləndirilib. Elə bizə bu barədə daha ətraflı məlumatı Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəhbəri Elşad Hacıyev verəcək. Xoş gördük Elşad bəy. Hər vaxtınız xeyir. Reydlər necə gedir hazırda? Bütövlükdə paytaxtın bütün rayonlarını əhatə edən gücləndirilmiş nəzarət profilaktik tədbirləri davam etdirilir. İctimai nəqliyyatda, qapalı məkanlarda, ictimai yaşayış obyektlərində harada koronavirus riski varsa, həmin ünvanlarda əməkdaşlarımız tərəfindən bu iş davam etdirilir. Ümumiyyətlə, komendant saatı ilə bağlı vəziyyət nə yerdədir? Bütövlükdə ölkədə hərbi vəziyyət rejimi ilə əlaqədar olaraq gün ərzində bu işin təşkili aparılması tərəfimizdən icra olunur və zəruri olan nədirsə icraya yönəldilir. Saat 21-dən başlayaraq növbəti gün saat 6-ya qədər davam etdirilən komendant rejimi saatı çərçivəsində mövcud qayda və normalarla bağlı, hansı ki, orada hərəkətinə icazə verilən sahələr istisna olmaqla digər şəxslərin, fiziki və hüquqi şəxslərin hərəkəti, yəni sərbəst hərəkəti qanunvericiyə uyğun olaraq müvafiq icazə əsasında həyata keçirilir və bütün şəhər əhalisini tövsiyə edirik ki, mövcud qayda və normalara əməl etsinlər. Bu mövcud və qayda normalara əməl etməklə biz özümüzü və digər şəxsləri qorumuş oluruq. Bütövlükdə pandemiya və hərbi vəziyyət rejimi ilə əlaqədar hər bir vətəndaşın üzərinə ciddi məsuliyyət düşür. İndiki dövrdə, əvvəlki dövrlərdən fərqli olaraq biz azərbaycanlılar daha məsuliyyətli, daha həssas olmalıyıq ki, ön cəbhədə düşmənlə döyüş əməliyyatları aparan əsgərin göz arxada qalmasın. Üzərimizə düşən bu vəzifələrə əməl etməli. Polisin, hüquq mühafizə orqanlarının tələb və tövsiyələrinə qeyri-şərtsiz əməl olunmalıdır. Təşəkkür edirəm Elşad bəy, ətraflı məlumata görə. Belə Lalə, biz müşahidələr aparırıq. Burada təbii ki, maskadan istifadə edənlər də, etməyənlər də, elə karantin, xüsusi karantin rejimini pozanlar da var. Bununla bağlı ətraflı reportajı növbəti buraxılışlarımızda təqdim edəcək. Bu saatə isə məndən bu qədər. Buyurun, söz sizdədir. Təşəkkür edirik. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Sabir Bilalov idi və elə yeri gəlmişkən son günlərdə COVID-19-a yoluxanların sayının artması nəzərə alınaraq oktyabrın 24-ü və 25-ində kommunal xidmətlərin xüsusi texnikası və əməkdaşları tərəfindən Bakı şəhəri üzrə əsas küçə, prospekt və yollarda xüsusi kimyəvi maddələrlə növbəti dəfə əlavə gücləndirilmiş dezinfeksiya işləri aparılacaq. Bununla əlaqədar maddələrin qəbul olunmuş müəyyən toksikliyini nəzərə alaraq sakinlərdən ciddi zərurət yaranmadığı təqdirdə qeyd olunan tarixlərdə küçəyə çıxmamaq xahiş edilir. Bəli, hər birimiz mövcud sanitar-epidemioloji qaydalara riayət etməliyik. Nəinki özümüz və ətrafdakılarımız üçün, eyni zamanda ön cəbhədə vuruşan əsgərlərimiz üçün. Bu saatı bu qədər. Növbəti xəbər buraxılışı həmkarım Kazım Quliyevin təqdimatında nəzərdən qaçırmayın, özünüzü qoruyun.